Bu dəfə yolumuzu Qurbançı kəndinə salmışıq, Qobustan rayonunun Qurbançı kəndinə. Və belə qeyd edirlər ki, 19-cu əsrin hardasa elə ortalarında bu ərazidə maldarlıqla məşğul olan Qurbançı tayfalarının adı ilə bağlayırlar. Kəndin maraqlı bir yerləşməsi var və təbii ki, tarixi var, ona görə danışmağa dəyər. Qobustan rayonunun Qurbançı kəndi Baş Qafqaz silsiləsinin ətəyindədir və dediyim kimi Qurbançı elinin adı ilə bağlı olduğunu qeyd edirlər və ümumiyyətlə bir ərazi vahidi kimi Mərəzə rayonuna, sonradan Şamaxı rayonuna aid olub və hazırda isə təbii ki Qobustan rayonuna aiddir. Bu kənd Bakı şəhərindən Şamaxıya gedən qədim karvan yolunun kənarında yerləşib, hərçənd ki, biraz aralıdır əsas yoldan. Qurbançı kəndi öz başlanğıcını bu kəndin yaxınlığında yerləşən qədim yaşayış məskəni olan Şəhərgah adlı məlum olan qədim yaşayış məntəqəsindən götürüb və Azərbaycan ərazisində Şəhərgah adı ilə tanınan bir neçə orta əsr yaşayış yeri mövcuddur yeri gəlmişkən və bunlardan da biri Qurbançı kəndi yaxınlığında Qurbançıdan Qobustan şəhərinə gedən yolun sağındakı kənddən təxminən 1 kilometr uzaqlıqda yerləşən yaşayış yeri olub. Şəhərgahın yerində hazırda yerə batmış bir neçə daşlar və qəbir daşları var deyirlər və vaxtı ilə Şamaxıya, sonra da Azərbaycanın qərb ərazilərinə gedən karvan yolunun üstündə mühüm əhəmiyyət kəsb eləyib və Bakıdan çıxan karvan axşam, o vaxtı təbii ki belə idi, yəni axşam Cəngiyə çatırdı, sonra da orada gecəliyirdi və səhəri gündə o karvan Cəngidən çıxıb bax bu ərazilərdən, yəni Müşkəmir, Şəmsəddin körpüsü ilə Ağnohur, Şəhərgah, Çalov, Cəyirli, Təklə istiqamətində Şamaxıya doğru irəliyirdi. Yəni, Şamaxı təbii ki, elə o vaxtdan da şəhər olub. Dediyim kimi, yəni, adın mənşəyini daha çox elə bu Qurbançı eli ilə bağlayırlar ki, bu ərazilərdə yaşayan və bu kəndin məşhur insanlarının adlarını çəksəm, belə qeyd edirlər burada, deməli, fizika elmləri doktoru Anar Rüstəmov, Bayram Rüstəmov eyni zamanda, o da fizika elmləri namizədi olaraq, ümumiyyətlə, fiziklər çox olub. Burada Can Məmməd Nizamoğlu Rüstəmov qeyd olunur, Əli Kiram Əliyev, o da fizika riyaziyyat və bizim hamımızın çox yaxşı tanıdığı Alim Qasımov, bəli, sənətkarımız. Onun adını da bu kəndlə bağlayırlar, amma mən sizə bir şey deyim, yəni Alim Qasımov Naburda doğulub, biz o barədə danışmışdıq, sadəcə onun atası bu kənddən olub, Qurbançıdan olub, amma məndə olan məlumat belədir ki, yəni Alim Qasımov doğulan vaxtı onun anası Qurbançı, daha doğrusu onun anası Naburdan olduğuna görə elə öz, necə deyərlər, ata evində olub və o orada doğulub əslində. Yəni, hər nə qədər Qurbançı ilə də bağlı qeyd eləsələr də fakt budur. Ümumiyyətlə isə bir maraqlı şey də var, məsələn, elə Nabur dedimsə, orada onun yaxınlığında bəkləyəni də qeyd eləməliyəm və orada yaşayan insanların əksəriyyəti özləri də qeyd edirlər ki, bizim babalarımız, yəni yaxın tarixə baxanda, buradan gediblər ora. Yəni oranın cəmaatı o vaxtı bir qismi məhz buradan köçüb gediblər həmin o Bəklə, Nabur ərazisinə, yəni bir qədər də Bakıya daha yaxın sayılır. Kənd xeyli, görürsünüz, yəni evlər xeyli köhnədir, yeni tikillər demək olar ki, yox səviyyəsindədir. Maraqlı bir yerdə yerləşir, amma şərait bilmirəm nə qədər olar. Hər halda bir nisbətən dağ kəndi hesab olunur və əsas yoldan da bir 3-4 kilometr belə biz bu hissəyə doğru qalxdıq gələndə. Bu belədir bu dəqiqə gördüyümüz. Hər halda buranın da insanlarının rəyləri bizə maraqlı olar. Coğrafi quruluşu maraqlıdır, yerləşməsi maraqlıdır. Amma biz yəni qonaq kimi gəlib gedirik, amma təbii ki, əsas məsələ burada yaşayan insanlardır və onların necə yaşaması və şəraitidir. Yəni, o vaxtı belə bir şey var idi. Bir kənddə yaşayanda gördün ki, oradan iki qardaş, üç qardaş, nə bilim, ya hansısa səbəbdən yolları haçalandı, ya məqsədli şəkildə, daha çox nə isə də yola getməyib gedirdilər başqa bir yerə və o yerdə artıq kənd salınırdı. Yəni, gedib ümumiyyətlə heç bir şəraiti olmayan yerdə məskunlaşırdılar, bir ailə bəzən. Və bununla da baxırdın ki, ondan sonra yavaş-yavaş o ərazilərdə artıq əməli başlı kənd yarandı. Yəni, çoxlu belə tarixi olan kəndlərimiz var ki, biz oxuyanda da bunu görürük. Və bu da Qurbançı kəndi və haqqında bildiklərimiz.